Xaçmaz rayonunda əhalinin COVID-19 infeksiyasına qarşı peyvənd olunması prosesi davam edir. Əhalinin peyvəndlənməsi Xaçmaz rayon mərkəzi xəstəxanasının binasında xüsusi olaraq ayrılmış vaksin otaqlarında həyata keçirilir. Prosesə başlandığı gündən indiyədək rayon üzrə vətəndaşlara 27605 doza vaksin vurulub. İndiyədək birinci mərhələ üzrə peyvənd olunanların ümumi sayı 18686 nəfər, ikinci mərhələ üzrə peyvənd olunanların sayı isə 8919 nəfərdir. Artıq 40 yaşdan yuxarı vətəndaşların vaksinasiyası aparılır. Bunun üçün hər cür şərait, otaqlar təşkil olunmuşdur. Aktivliyi yüksəkdir. Bu vaxta qədər 27 mindən artıq vətəndaşa vaksinasiya aparılmışdır. Əsasən ikinci dozalar vurulur. Birinci doza gün ərzində 100 vətəndaşa vurula bilir Xaçmaz rayonu üzrə. Bunun üçün də onlar əvvəlcədən randevu.itsgov.az saytında onlayn qeydiyyatdan keçməli və onların telefonlarına gələn SMS bildirişindən sonra qeyd olunmuş tarix və saatda bizə müraciət etməlidirlər. Vaksinasiya prosesində sakinlərin böyük aktivliyi müşahidə edilir. Gün ərzində orta hesabla 250-300 nəfər peyvənd olunur. Birinci dozanı vurandan sonra hər şey qaydasındadır. İndi hal-hazırda ikinci doz yazılaşırıq vurdurmağa. Çox yaxşı istəyirəm burada, heç bir rahatsız yoxdur. Təkcə mən gəlməmişəm, mənimlə bərabər daha digər yoldaşlar var ki, yaşa görə ikinci dozunu vurdurmağa gəliblər. Hər şey qaydasındadır, onların da heç bir problemi yoxdur. Hamımız dəstəkləyirik, hamımız arzuluruq ki, bu bəladan tez qutaraq. Allah dövlətimizə razı olsun ki, bu şəraiti, bu imkanı yaratdı bizim üçün. Keçən ayın 24-də birinci doza vaksini vurdurmuşam. İndi isə ikinci dozanı vurdurdum bugün. Heç bir çətinlik yoxdur, vəziyyətim yaxşıdır. Hamıya da məsləhət görürəm ki, deməli, bu vaksinlə fəal iştirak edəsinlər. Qeyd edək ki, Nazirlər Kabinetinin 2021-ci il 16 yanvar tarixli sərəncamı ilə təsdiq edilmiş Azərbaycan Respublikasında COVID-19 xəstəliyi əleyhinə 2021-2022-ci illər üçün vaksinasiya strategiyasına uyğun olaraq əhalinin peyvəndlənməsi mərhələli şəkildə həyata keçirilir. Peyvəndlənmə prosesində Çinin Sinovac şirkətinin istehsal etdiyi vaksindən istifadə olunur.